Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Martda 16 gün dincələcəyik. Bu tariflərdə iş olmayacaq, bu gündən bayramlar ayı sayılan Mart daxil olub. Sfera az xəbər verir ki, Martda 16 gün iş olmayacaq. Belə ki, 8 Mart Beynəlxalq Qadınlar Günü, 20, 21, 22, 23, 24 Mart tarixləri isə Novruz bayramı günləridir. Əmək Məcəlləsinə və Nazirlər Kabinetinin müvafiq qərarlarına uyğun olaraq 2024-cü ildə 5 günlük iş həftəsində 23, 24 Mart şənbə bazara təsadüf etdiyindən iş və istirahət günlərinin ardıcılığını təmin etmək məqsədilə 25 və 26 Mart tarixləri də qeyri iş günləridir. Beləliklə, bu ay bayram, şənbə və bazar günləri də daxil olmaqla ümumilikdə 16 gün iş olmayacaq.